Eğer bu faciye bizde baş verirse, biz gidip Zakir Karalov'un yaxasından yapışabileceği mi? O Nermin Hanım deyilen var ki, 30 ilde Bakıda tikintinin apayata geçirilmesine sarancamı o veribdi, pulları o yığmıştı. Biz onun gidip yaxasından yapışabileceği mi ki? Niye bu gündədir bizim bu tikinti sektoru? Bugün Bakı şəhərində deputatlar, nazirlər işlərini qoyublar bir kənara. Ölkədə mövcud olan korrupsiyadan istifadə eləyərək ən yaxşı gəlir gətirən tikinti sahəsi ilə məşğuldurlar. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zamanı hüquqşünas namizəd Səfərov bildirib. Keyfiyyətsiz binalar tikib insanların faciəsi üzərindən milyonlar qazanan insanlar var deyə o əlavə edib. Ətraflı müsahibəni izləyək. Bugünkü gün, bəli, hörmətli qardaşımız Rıza Talibi də bu məsələlərə toxundu. Yəni, biz əslində fəlakətdən sonra bu məsələlərə qayıtmamalıydıq. Artıq gecdir. Gör, qurbanların sayı nə qədərdir. Sabah Bakıda belə bir hadisə baş versə, indi bu binaları sökən kimdir? Həmən binalarda insan, minlərlə insanlar yaşayır. Yenə də o fəlakət bizim başımızın üstündə bir qılınc kimin, limon qılıncı kimin asılı qalmaqdadır. Bax, gəlin diqqət yetirəyin. Bu gün Bakı şəhərində dediyim kimin son 30 ildə tikinti bumunu aparan kimlərdir? Bu tikinti sahəsinin, tikinti sektorunun belə bir vəziyyəti almasından minlərlə insan milyoner olubdur. Bilirsiniz bunu. Adları hamımıza bəllidir. O dediyiniz kimin Şərurlu İskəndiyar Axundov, baş prokuror işləyib tikinti biznesindən məşğul olan Zakir Qaralov, sonra nazirlərimiz, hamımız adlarını yaxşı bildiyimiz nazirlər, hamımızın adlarını yaxşı bildiyimiz deputatlar işlərini qoyublar bir kənara. Hamımız bilirik də, bu ölkədən mövcud olan korrupsiyadan istifadə eləyərək ən yaxşı gəlir gətirən bir sahə ilə məşğuldurlar. Bir kvadrat metr mənzilin, o təmirsiz mənzilin qiyməti bugünkü gün bilirsiniz 1500-dən 5000-ə qədərdir Azərbaycan şəhərində. Hansı ki, həmən mənzillərin maya dəyəri 1000 manata gəlib çıxmır. Demək, insanların faciəsi üzərində milyonlar qazanan insanlarımız var. Bax, gəlin bundan deyən, bugün o Rıza bəyin ürək yandıran bu çıxışını mən baxdım. Gördüm ki, bu faciədən sonra Azərbaycan insanı, Türk insanı nə qədər bir-birinə yaxın ürək o istiliyə malikdirlər. Onların görsən faciəsini öz faciəsi kimi qəbul edir. Dudaqları əsir danışanda, ürəyi titriyir. Orada gördüyü faciənin miqyası insanı nə qədər dəhşətə gətiribdir. Hələ biz çoxunu bilmirik. Çox məlumatlar ola bilsin ki, bu elə bugünkü gün lazımdır ki, Türkiyə dövləti də bu faciənin miqyasını hardasa gizlədir, cəmiyyətə elan etmir. Görsən, dedi, şəhər yerlə yeksandır, bu faciədir. Axı bu faciənin əsasını biz özümüzün korrupsiyası ilə qoymuşuq, qardaşım, bundan danışalım. Sabah, bax, mən dedim, bir də təkrar edirəm, sabah əgər bu faciə bizdə baş versə, biz gedib Zakir Qaralovun yaxasından yapışa biləcəyik mi? O Nərminə xanım deyilən var ki, 30 ildə Bakıda tikintinin apayata keçirilməsinə sarancamı o veribdi, pulları o yığmışdı. Biz onun gedib yaxasından yapışa biləcəyik mi ki? Niyə bu gündədir bizim bu tikinti sektoru? Hamımıza yaxşı bəllidir. Heç deməyə hamımız yaxşı bilirik bunu. Siz də bilirsiniz, mən də bilirəm. Əhalinin hamısı 30 ildir bu ölkədə ev tikirlər. Mənzil problemində bir addım irəliləyiş olub mu?